Canlı kitab layihəsi Narın Test ilə yayımlanır. Ömər Seyfətdin Hündürdaban ayaqqablar. Hədicə xanım gənc yaşında dul qalmış bir qadındır. 13 yaşında ikən 60 yaşında qoca kişiyə ərə verilədiyi üçün izdivac deyilən şeyə nifrət eləyirdi. İndi on illərdir ki, kişi deyiləndə xəyalına tər, radikulit, reumatizm bəlğəm, qaşınma, gəyirmələrdən toplanıb birləşmiş həyulə gəlirdi. Cavan kişi başqa cürdü deyənlərə isə aman aman, onlar da gün gələcəyə qocalacaqlar, sonra kimdir qayğılarını çəkən deyə qəti etiraz eləyərdi. Həyatda onun üçün əsas olan təmizlik və namusluluq idi. Göztəpə məhəlləsindəki imarətini hər gün xidmətçisi Eleni və qızlığı Gültərlə birlikdə təmizlər Aşpazı Məhmədi hər gün tərəş elətdirər. Qapu ağası Boludan olan oğlanı tępədən dırnağa ağ appaq geydirərdi. Eleni və gültəri də son dərəcə namuslu, ədəbərkanlı olmağa məcbur olunurdu. Qapıları kilidləməzdilər. Pulları göz önündə qoyardı. Hələ aşpaz oğlan o qədər utancaq və abırlı idi ki, qadınlarla danışanda başını qaldırıb onların üzünə baxmazdı. Xadecə xanım evdən çölə çıxmadığı üçün bütün günü otaqları təftiş eləyər, işçilərini gözdən qoymazdı. Səhərdən axşama də qardaxtdan mətbəxə qəd qədər gəzər, işçiləri tənbeh eləyib deyərdi. Mənim kimi olun, kiminləsə görüşüb dostlaşırmı? Siz də qonum-qonşunun xidmətçiləri ilə, bazar dükandakı satıcılarla dostlaşmayan kənar adamlar şeytandılar, adamı azdırarlar. Evinə qonaq nədir, heç yard pişik də girə bilməzdi. Qadıza xanımın səliqə-sahman, əxlaqdan başqa daha bir marağı da vardı. Hündür daban ayaqqabılar. Belə ki, gözəli idi, ətli-canlı idi, amma boyu çox qısa idi. Ona görə də hətta evin içində də hündür daban ayaqqabularla gəzərdi. Bu yüksək topuqlu ayaqqabularla sürüşüb yıxılmamaq üçün elə ehtiyatla, əyilə-eyilə gəzərdi ki, elə bilirdin kəndirbazdın. Amma bütün bulara baxmayaraq gün uzunu belə ayaqqablar üstündə gəzməkdən başı fırlanar, dabanları zoqulduyardı. Bir gün çağırdığı həkim onu müayinə edəndən sonra dərman filan yazmadı. Dedi ki, bütün bu narahatlığının səbəbi hündür daban ayaqqabılardır. Əgər onları çıxarıb rahat, yumşaq çəkələklər geyisə, heç bir başgicəllənməsi, ağrı acısı qalmaz. Hədicə xanım da həkimin məsləhətinə qulaq asıb dediyini elədi. Həqiqətən də 2 gün ərzində başgicəllənməsi, ayaqlarının ağrısı çəkildi. Amma bədəni bu rahatlığı duyar-duymaz, ruhu və zehni əzab içində qovrulmağa başladı. Belə ki, 9 illik ev adamlarının hamısı 2 gündə dəyişdi. Birdən-birə əxlaqları, səliqə-səhmanları pozuldu. Qulluqçusu Elenin onun diş fırççasından, kremlərindən istifadə etdiyini gördü. Gültəri mürəbbə bankalarından boşaldı gülltərini mürəbbə bankalarını boşaldarkən tutdu. Məhmədi ət yeyilməli gündə özü üçün bolluca küləmə hazırlayıb yeyərkən yaxaladı. "Nə oldu bunlara ya Rəbbi?" deyə ahvəyiliyirdi. Bir həftə ərzində işçilərin 15-dən artıq oğurluğunu, qaydasızlığını tutmuşdu. Üstəlik qulluqçuların qonşu evlərinin xidmətçiləri ilə gizlincə ərzaqları bölüşdürdüyünü görüncə dözə bilməyib anbara Bütün qapılara kilid vurdu. Bundan sonra həqiqətən də oğurluq, evin qayda-qanununu pozma halları olmadı. Lakin ertəsi gün həmişəkindən gec oyanmışdı. Aşağıya salona enəndə Gültər ilə Eləninini görmədi. Tez mətbəxə doğru getdi. Ara qapıdan gizlincə mətbəxə baxanda az qala nəfəsi tutulacaqdı. Məhəmməd Məhəmməd mətbəxdə stulə əyləşib Bir dizinin üstünə Gültər, o biri dizində də Eleni oturdub, yoğun qollarının ikisini də belinə kəmər kimi dolamışdı. Bu lövhənin rəzalətini görməmək üçün dərhal gözlərini yumdu. Amma qulaqların qapağı olmadığı üçün danışılanları eşitməyə bilməzdi. "Məhəmməd deyirdi: "Qız Gültər, daha mənə şirniyyat gətirmirsən ha? Nəniyim, hər dəfə kilidlidir." Hər tərəf deyə Gültər güləylənirdi. Məhəmməd bu dəfədə Elenin dizini şapbıldadıb dedi: "Sən niyə gecələr yanıma gəlmirsən? Sənin üçün halva bişirib saxlamışdım. Ya xalana bilərik, sonra xanım bizi iti qovan kimi qovar." deyə xidmətçi qız həzilib büzülürdü. Hədicə xanım gözlərinə açmadan maraqla deyənləri dinləyirdi. "Ax, o çəkələklər." Eleni sızdamağa başladı. Bütün işimizi pozdu. Əvvəllər ona yaxşı idi. Xanımın hündür daban ayaqqablarının taqqıltısından gəldiyini uzaqdan eşidərdik. Amma indi yumşaq çəkələklərinin səsi çıxmır deyə gəldiyini eşitmirik. Neynəsə yaxalanırıq. Söhbət uzandığıca Xədicə xanım əvvəllər fərqində olmadığı hadisələrin mufəssəl hekayətini dinləyirdi. Amma çoxdaca bilmədi. İçəri girib bağırdı. "Ağ sizi alçaq, yaramaz, namussuzlar!" Red dolun evimdən 9 illik xidmətçilərini, üstəli qızdığı gültərini də evindən qovdu. İki il ərzində evə nə qədər aşpaz, xidmətçi gətirsə də, hamısı belə oğru, əxlaqsız, intizamsız çıxırdı. Bir düzəməllli adam araş gəlmirdi. Bu qədər mal-mülk içində yaşamasına, dövlətdə olmasına baxmayaraq, əxlaqsız xidmətçilər əlindən getdikcə zəifliyir, saralıb solurdu. Gördü ki, olmayacaq. Belə getsə, xəstəliyi tapıb canından olacaq. Məcbur qalıb yenidən Hündurdaban ayaqqablarını geydi. Xidmətçilərinin oğurluqlarını, namussuzluqlarını daha görmədi. Xanımın gəldiyini eşidən qulluqçular tez özlərini yığışdırır, onun gözünə tələb elədiyi kimi görünürdülər. Əhval-ruhiyyəsi düzəlsə də, başgicəllənməsi, ayaq ağrıları yenə öz sözünü deməyə başladı. Ancaq səsi eşidilməyən yumşaq çəkələklərin ucubatından Evdəki qanun-qaydanın pozılacağını düşündüyündən özünü həkəmə göstərmir. Heç olmasa indi ürəyim rahat, ev eşiyim qaydasındadır, deyə özünə təsəlli verirdi. Canlı kitab layihəsi Narın Testi ilə yayımlanır.